Azərbaycanda dövlət səfərində olan Qazaxstan prezidenti Kasım Cəomart Tokayev Füzuli rayonuna gedib, qonaq azad edilən ərazilərdə bir sıra açılış mərasimlərində iştirak edib, Erməni vandalizminin izləri ilə tanış olub. Prezident Ilham Əliyev və Qasım Cumar Tokayev Füzuli şəhərinin baş planı ilə tanış oldular. Dövlət başçılarına Füzuldə görülən və həyata keçiriləcək işlər barədə məlumat verildi. Qasım Cumar Tokayevə vandalizm aktları barədə də məlumat verildi. Prezidentlər Kurman Qazadına uşaq yaradıcılıq mərkəzinin açılışında da iştirak etdilər. Dövlət başçıları Füzuldə inşa ediləcək mərkəzi rayon xəstəxanasının layihəsi ilə də tanış oldular. Prezident İlham Əliyev və Qazaxstan prezidenti Kasım Jomartokayev Şuşa şəhərinə də səfər etdilər. Dövlət başçıları Azərbaycanın tanınmış şəxsiyyətləri Natavanın, Bülbülün və Üzeyir Hacbəyli'nin işğal dövründə Şuşa'da Ermənlər tərəfindən gülləbaran edilən heykəllərinə baxdılar. Prezidentlərə Şuşanın baş planı barədə məlumat verildi. Sonra dövlət başçıları Natavan bağında oldular. Heydər Əliyev fondu tərəfindən bərpa edilən yaradıcılıq mərkəzində Heydər Əliyev və Qarabağ sərgisinə baxdılar. Daha sonra prezidentlər Saatlı məscidində Bülbülün evində Zeynda, Cıdır düzündə və 19-cu əsrin ortalarında Qaraqabğ memarlıq məktəbinə xas tərzdə inşa edilən üç yaşayış binasından ibarət Yasəmin otelində olduylar.